Göygöl rayon polis şöbəsinə dekabrın 9-da vətəndaşa məxsus nağd pulun soyğunçuluq yolu ilə ələ keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Gəncə şəhər sakinləri Kamran Əliyev, İlgiz Mahmudov və Hüseyin Tağzadə saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər qabaqcadan əlbir olaraq şəhər ərazisindəki kafelərin birində yeyib içdikdən sonra tanışları Fərhad Həsənovla birlikdə avtomobillə Göygöl rayonuna gəzməyə gedib, yolda Fərhad Həsənovun işgil olmasından istifadə edərək, onun əl qolunu bağlayaraq cibindən nağd pulu soyğunçuluq yolu ilə ələ keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər vətəndaşa məxsus 1900 manat nağd pulu soyğunçuluq yolu ilə mənimsəyiblər. Heçən bu kişi dedim bizə yani yükdür də bildin nə tər. Bunu harada düşürdüm, bunu yeri yaldı, məllidir. Olsa zaten əvvəldən kafeldə bunu danışdırmışam ki, aradamsan. O mənə orada da demiş ki, gah dedi Zaqatalanam. Sonra dedi ki, mən Zaqatalada çoban işləmişəm. Böyle bir söhbətlər vardı. Üçümüz de yani kişinin yanındaydıq. Mən kişinin arxa tərəfindən keçdim. Belə qolundan tutanda Kamran da əlini atdı cibindən çıxartdı pulu. Pulu götürən sonra kişi ilə maşına bir yerdə mindik. Zügəndi istiqamətinə getdik. Kişini yolda düşürtdük. Və oradan da çıxdıq biz özümüz gəldik Gəncə. Yolda da pulu bölüşdürdük. Faktla bağlı rayon polis şöbəsinin istintaq və təhqiqat bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.